Buyur, nəsə demək istəyir? Mikrofona ehtiyac yoxdur, onsa tərcümə ilə gedir, aha. Oy, mən ayaqları üstündə durandan sonra mən qadınların hüquqlarını müdafiə edəcəm o qadınların ki, которые вот были, ну, так как такие как моя мама. Mənim anam kimi qadınların, yəni mənə köməkçi gəlir. Mənim anam kimi qadınların həyatını, hüquqlarını müdafiə edəcəm, deyir Əbdül. Elə bu sözünə görə dədənin şəklini birdən verin ora. Atasının şəklini verin. Yaraşıq. Pullar, binanın da şəklini o tərəfə verin də. Yüksək bir binanın üstündən çəkilib, ha. Yer görünür, yer ayağının altındadır da, insanın pulu olanda yer ayağının altında olur. Təsəvvür edirsiniz. Göylərdən baxır, elə bir yerdə şəkil çəkdiribdir ki, dəhşət, o biri binaların da şəkilini qoy, dəhşətdir. Qoy bu binaların altında, bu binalar arxa tərəfdə dursun, bu tərəfdən həkimlərin təşəkkürünü təqdim edeyim, otur görüm, Əbdül, bir dayan, Əbdül. Dubay şeyxinin köməkçisi Abdullah Alkajan yazıq ama qocalı belə bil. Yetdi xanım da qocalar da biri ilə bacara bilmirlər, yetdisi ilə. Nədir Sabir? Göndərirəm səni Dubaya. Uca Sabir də gedir. Hamı? Sabir də gedir. Biz də yorulmuşuq. Bu cinayət işləri, axtarışlar. İndi də Nemət kişi kimi insanların evliliyi. Hə? Baş ofis burada olacaq. Əbir, hələ imkan ver, görə kişini tap. Sənə qurban olun, bir gör kişini. Xoşqədəm xanım da Dubaya gedirin. Mənə işlə. Aylıq maaşım nə qədər olacaq? 100 min dolar. Əssalam. Sən özə atanın kulağı dağıdırsan. Mən onu ödəyəcəm, onun eşitlaşılması olmayacaq, mən öz milyardlarını qazanacaq. Öz milyardlarını qazanacaq özü. İnşallah. Bəxtəvər başına, ay xoş gedəm, sən də həyatda görmədiyin günləri yaşaya bilərsən, aylıq əmək haqqın 100 min dollar, onu da kim verəcək? Əbdül verəcək, gəl bir səni qucaqlayın. Görərə milyard qazanandan sonra səni tanıyacaq. Necə? Milyardları qazanandan sonra tanıyandı. Az deyir, imkan verir bu xəyalla yaşayayım da, Allah səni. Ay, imkan verdi, onsuz da yetimə can deyən çoxdur, çörək verən azdır. İmkan ver, xəyal qurmuşam da, 100 min dollar maaş dururam, gedirəm, istədiyim maşını alıram. Yaxşı, onda deyir, Sabirə deyirəm ki, Sabir, dərhal bilet al, mən bu axşam Fransaya uçuram. Oradan uçuram İtaliyaya, bəh, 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 ay, əmin bəh.